Bugün Bakıda və Abşeron yarımadasında havanın temperaturu 19-24 dərəcəyə çatır. Bölgələrdə isə havanın temperaturunun axşama doğru 12 dərəcəyə də enəcəyi proqnozlaşdırılır. Rayonlarda yağan yağışın bəzi yerlərdə leysan xarakterli olacağı, dağlıq ərazilərə dolu düşəcəyi ehtimalı var. Sabah da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı, şimşək çaxacağı ehtimal olunur. Şimal qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Azərbaycanın bölgələrində də, eləcə də Qarabağ və Şərqi Zəngəzur zonasında bugün bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, intensiv dolu düşəcək, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur.